Müstəqillik günü münasibəti ilə prezident İlham Əliyevin ünvanına təbrik məktubları gəlməkdə davam edir. Misir Ərəb Respublikasının prezidenti Əbdülfəttah Əssisi prezident İlham Əliyevə təbrik ünvanlayıb təbrikdə deyilir: "Hörmətli cənab prezident, ölkənizin milli bayramı, müstəqillik günü münasibətilə zəət ailinizə və dost xalqınıza ən səmimi təbriklərimi və xoş arzularımı çatdırmaqdan böyük məmnunluq duyuram. Bu xoş fürsətdən istifadə edərək ölkələrimizi bir-birinə bağlayan çoxüllük əlaqələr yüksək qiymətləndirir." çarşıdakı illərdə də dost xalqlarımızın ümumi mənfəəyi naminə iki tərəfli münasibətlərimizin daha da mükəmməlləndirilməsində maraqlı olduğumu vurğulamaq istəyirəm. Zati ailələri sizə ən xoş arzularımı çatdırır, dost Azərbaycan xalqına isə daha xoşbəxt və firavan gələcək diləyirəm. Böyük hörmət və ehtiramla Əbdülfəttah Əssisi, Misir Ərəb Respublikasının prezidenti. Belçikalıların kralı Filip də Prezident İlham Əliyevə təbrik ünvanlayıb. Təbrikdə deyilir: "Zati aliləri, Azərbaycanın milli bayramı Müstəqillik günü münasibəti ilə zati ailənizə və Azərbaycan xalqına səmimi qəlbdən təbriklərimi çatdırır. Rifah və can sağlığı arzulayır. Hörmətlə Filip, Belçikalıların kralı." Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko da prezident İlham Əliyevə təbrikində deyilir: "Hörmətli İlham Heydər oğlu, milli bayramınız, müstəqillik günü münasibətilə səmimi təbriklərimi qəbul edin. Çətin sınaqlardan keçmiş qardaş Azərbaycan xalqı bu gün haqlı olaraq dövlət quruculuğundakı iqtisadi və sosial sahələrin inkişafındakı fəaliyyətlərin beynəxalq aləmdə nüfuzu ilə fəxr edə bilər. Minsk-Bakı ilə əməkdaşlığın, dostluğun və qarşılıqlı anlaşmanın indiki səviyyəsini yüksək qiymətləndirir. Əminəm ki, çox şahəli Belarus-Azərbaycan tərəfdaşlığı yeni perspektivli layihələrlə zənginləşəcək və bundan sonra daha da möhkəmlənəcək. Hörmətli İlham Heydər oğlu, sizə səmimiyyətdən möhkəm can sağlığı, tükənməz enerji və bütün planlarınızın həyata keçməsini, Azərbaycan xalqına isə sülh və yeni-yeni uğurlar arzulayıram. Hörmətlə Aleksandr Lukaşenko, Belarus Respublikasının prezidenti. İsviçrə Konfederasiyasının prezidenti Ignazio Cassis prezident İlham Əliyevə təbrik ünvanlayıb və təbrikdə deyilir: Azərbaycanın milli bayramı Müstəqillik günü münasibəti ilə sizə ən səmimi təbriklərimi çatdırmaqdan məmnunluq duyuram. Ölkələrimiz arasında sıx və qarşılıqlı etimada söygənən münasibətlər əsas qlobal çağırışların öhdəsindən birgə gəlmək üçün mühüm amildir. Sizə və Azərbaycan Respublikasının vətəndaşlarına sülh və firavan gələcək arzuluyuram. Zat ailələri ən yüksək ehtiramımı qəbul etməyinizi xahiş edirəm. Ignasiyo Cassis İsveçrə Konfederasiyasının prezidenti Çex Respublikasının prezidenti Miloš Zemanın müstəqillik günü münasibətilə prezident İlham Əliyevə ünvanladığı məktubda isə deyilir: "Zəətə Ələləri, milli bayramınız müstəqillik günü münasibətilə sizi Çex xalqı adından və şəxsən öz adımdan səmimiyyətlə təbrik edirəm. Sizə ölkənizə və bütün Azərbaycan xalqına rifah, birlik, firavanlıq arzulayıram. Çex Respublikası ilə Azərbaycan Respublikası arasındakı çox yaxşı münasibətləri yüksək qiymətləndirirəm. İnanıram ki, bu əlaqələr bundan sonra da xalqlarımızın rifahı naminə bütün sahələrdə qarşılıqlı əməkdaşlıq ruhunda inkişaf eləyəcəkdir. Zətəylələr, xahiş edirəm, ən yüksək ehtiramımı qəbul edin. Miloš Zeman, Çex Respublikasının prezidenti. Portuqaliya Respublikasının prezidenti Marcelo Rebelo de Sousa, Prezident İlham Əliyevə təbrik ünvanlayıb təbrikdə deyilir: "Cənab Prezident, Azərbaycanın milli bayramı, müstəqillik günü münasibətilə zəətə alincə təbriklərimi çatdırıram. Sizə möhkəm can sağlığı, Azərbaycan xalqına isə tərəqqi və firavanlıq arzu edirəm." Marcelo Rebelo de Sousa, Portuqaliya Respublikasının prezidenti Xorvatiya Respublikasının prezidenti Zoran Milanović prezident İlham Əliyevə təbrik ünvanlı və təbrikdə deyilir. Hörmətli cənab prezident, Azərbaycanın milli bayramı Müstəqillik günü münasibətilə Xorvatiya vətəndaşları adından və şəxsən öz adımdan sizə səmimi təbriklərimi və vətəndaşlarınıza isə tərəqqi və rifah arzularımı çatdırmaqdan məmnunluq duyuram. Əminəm ki, dost ölkələr kimi əlaqələrimizin bütün sahələrdə inkişaf etməsi üçün bundan sonra da çalışacaq və əməkdaşlığın yeni istiqamətlərini müəyyənləşdirəcəyik. İqtisadi imkanlar ölkələrimiz arasında daha mühüm və sıx əməkdaşlıq üçün stimul verən amil ola bilər. Ümidvaram ki, əlaqələrimizin daha da inkişaf etdirilməsi perspektivləri və getdikcə mürəkkəbləşən qlobal gündəlikdəki önəmli məsələlər barədə fikir mübadiləsi aparmaq üçün yaxın gələcəkdə fürsətimiz olacaq. Cənab prezident, xahiş eləyirəm, ən yüksək ehtiramımı qəbul edəsiniz. Zoran Milanović və Xorvatiya Respublikasının prezidenti Slovakiya Respublikasının prezidenti Zuzana Čaputová prezident İlham Əliyevə təbrik ünvanlayıb. Təbrikdə deyilir: Hörmətli cənab prezident, ölkənizin milli bayramı 28 may müstəqillik günü münasibətilə sizi və Azərbaycan xalqını Slovakiya xalqı adından və öz adımdan səmim qəlbdən təbrik edirəm. Hazırda dünya bir çox problemlərlə davam edən pandemiyanın təsirləri, iqlim dəyişiklərinin fəsaddarı, müxtəlif hibrid təhdidlər eləcə də azadlıq, bərabərlik, demokratiya və qanunun alleyi kimi ümumbəşəri dəyərlərə təhlükə yaradan bir sıra münaqişələrlə üz-üzədir. Başa çatmaqda olan pandemiya və iqlim dəyişikliklərinin artan təzahürü ilə yanaşı, dünya beynəlxalq təhlükəsizlik arxitekturasının əsaslı şəkildə dəyişdirilməsi nəticəsində çətin vəziyyətlə üzləşir. Rusiya ilə yaxın qonşumuz olan Ukrayna arasında hərbi münaqişə bütövlükdə beynəlxalq ictimaiyyətə kəskin təsir göstərib. Münaqişə nəticəsində qaçqın düşən milyonlarla insan, çoxsayda qurbanlar və böyük maddi itkilər hazırda Avropada təsəvvürə gətirə bilməyəcəyimiz mənzərələr yaradır. Bu çağırışlar cavabı beynaxaq həmrəyliklə yanaşı, hətta də çoxtərəfli dəyərlərinə qayıtmaq və beynaxaq hüququnun prinsiplərinə riayət etməkdir. Hörmətli cənab prezident, inanıram ki, əməkdaşlığımız ölkələrimizin xalqlarının mənafeləri naminə müxtəlif sahələrdə daha da inkişaf eləyəcək. Sizə və ölkənizin bütün vətəndaşlarına sülh, sabitlik, firavanlıq və demokratik inkişafın davam etməsini arzulayıram. Dərin hörmətlə Suzana Çaputova, Slovakiyası Respublikasının prezidenti. Qazaxstan Respublikasının birinci prezidenti Elbası Nursultan Nazarbayev də prezident İlham Əliyevə təbrik ünvanlayıb. Təbrikdə deyilir: "Hörmətli İlham Heydər oğlu, Azərbaycanın milli bayramı, müstəqillik günü münasibətilə sizi səmimiyyətlə təbrik edirəm. Dövlətinizin gücləndirilməsində, xalqınızın rifah halının yaxşılaşdırılmasında, ölkənizin beynəlxalq aləmdə təşviqində sizin töhfələriniz olduqca böyükdür. Qardaş Azərbaycanın və onun xalqının sizin rəhbərliyinizlə bundan sonra da inkişaf etməsinə arzulayıram. Ölkələrimiz arasında mərhəban qon" uğluğa və ümumi mənəvi ənənələrə söykənən münasibətlər sizinlə birgə əməkdaşlığımızın nəticəsində strateji səviyyəyə yüksəlib və hər tərəfli inkişaf etməkdədir. Əminəm ki, ölkələrimiz arasındakı münasibətlər sizin fəal səylərinizlə xalqlarımızın rifahı naminə bundan sonra daha da möhkəmlənəcək və inkişaf edəcək. Qarşılıqlı etimada və hörmətə söykənən şəxsi münasibətlərimizi yüksək dəyərləndirərək həmin münasibətlərin Bundan sonra da davam edəcəyinə əminəm. Hörmətli İlham Heydər oğlu, bu xoş fürsətdən istifadə edərək sizə möhkəm cansağlığı, məsul vəzifənizdə uğurlar, nəcib təşəbbüslərinizdə isə müvəffəqiyyətlər, Azərbaycan xalqına isə rifah və tərəqqi arzulayıram. Ən xoş arzularla Nursultan Nazarbayeva, Qazaxstan Respublikasının birinci prezidenti Elbası. Marakeşin kralı 6-cı Məhəmməd və Kvineya-Bissau Respublikasının prezidenti general Umaro Sesoku Embalo da prezident İlham Əliyevə təbrik ünvanlıblar.